Herkese salamlayıram. Çok sağ olun geldiğiniz için. Herkese teşekkür ederim. Allah'tan bütün şehit ailelerine sabır dilerim. Allah bütün şehitlerimize rahmet etsin, gazilerimize can sağlığı versin. Mehdi hakkında danışmak benim için çok çetindir. Ama çetin olduğu kadar çok gururludur. Mehdi hala uşaq vaxtlarıyla, yeni yetme vaxtlarına hərbiye büyük maraq gösterdi. Bu yolda mən ona həmişə dəstək olmuşam. Hətta onun təyinatların kursuna getməyində belə. Yaxşı yadımdadır. Axırıncı günlər idi, son imtihanlar idi. Mehdi mənə zəng vuraraq, ana mənə xeyir dua ver dedi. Xeyir dua ver ki, mən bu çətinliyi öhdəsindən gələ bilim. Mən uşaq vaxtı Mehdiyə belə bir söz demişdim. Demişdim, Mehdi səni elə bir oğul görmək istəyirəm ki, sən kəndimizə dönəndə bu yalçının oğludur. Yaxşı mənada sənin barmaqla göstərsinlər. Mehdi kursu keçərkən həmən sözü mənə xatırlatdı. Ona çox nəsiyyət vermişdim deyə yadımda qalmamışdı. Zəng vurdu evə, dedi, mama yadındadırmı? Mənə bir söz demişdin. Dedim, Mehdi sənə çox söz demişəm, hansı söz? Dedi, mənə demişdin ki, məni yaxşı mənada görmək istəyirsən. Bax, həmən oğlan sənin qarşındadır və mən yaxşı mənada barmaqla göstərilən oğlanların biriyəm. Mən kursu yüksək nailiyyətlə başa vurdum. Düzdür, ana bala bilmirəm, sevinc gözyaşları idi. Yoxsa onun şəhid olacağı hissləri idi. Nə idisə, biz ana bala çox ağladıq bir-birimizə qoşulub. Sonra bir sözlə, Mehdinin hər bir nailiyyətlərində mən ona dəstək olmuşam. Mehdi çox qorxmaz idi. Mehdi çox ayəcanlı uşaq idi. Mehdi atanın, ananın qədrini bilən uşaqlardan idi. Mehdiyə dayısına aynı şiir deyəcək bu gün. 44 gündür savaş yolum, keçib mənim Mehdi dayım. Qarabağda igidliklə düşmənlərin döküb qanı, düşmənə vermədi aman, min hünərlə tarix yazan Erməniyə qan utduran Mehdi dayım qəhrəmandır. Şəhidlər ölməz, yaşar deyirlər, mən də ölməmişəm, şəhid olmuşam. Bu qədər qəlbini dağlamana, məndə nurzunə həsrət qalmışam. Sil göz yaşını ağlamana, mən ki ölməmişəm, şəhid olmuşam. Mehdinin ölümü sarsıtdı bizi, qanı ilə alındı Laçın dəhlizi. Hər yada saldıqda şəhidimizi, İçim parçalanır, kədərlənirəm. Yoxluğun əzabdır bizə qəqəş, ruhun şad olacaq, bitibdir savaş. Ananın gözündən süzüldükdən yaş, İçim parçalanır, kədərlənirəm. Bax, mən qürur duyuram bu işinlə, atdığın hər attım o yerişinlə, barışmaq olmayır sənin gedişinlə, İçim parçalanır, kədərlənirəm. Heç kim çata bilmədi bildiyim dadına, yaraşdı şəhidlik sənin adına, salıram millətin hər gün yadına, İçim parçalanır, kədərlənirəm. Sən əsil qəhrəman, əsil vətəndaş, donubdur bacının gözlərində yaş. Sənin əsərinlə bitdi bu savaş, göylərdə buludlar ağladı Mehdi. Sanma sənsiz çaylar çağladı Mehdi. Səninlə fəxr edir böyük vətənin, nə qədər bacın var qardaşın sənin. Düşündüm yanına gələrəm mənim, fələk yollarımı bağladı Mehdi. Sanma sənsiz çaylar çağladı Mehdi. Hamınızı salamlayıram. Hoş gelmişsiniz, sahip gelmişsiniz. Çok sağ olun. Şimdi de buyurun, meclisimizi açıl eylan edeyim. Bulağımızı. Geçin. Siz gelin. Siz gelin evvel kardeş, siz gelin. Buyurun.
Ana. Ana. Yıkılma. Dik dayan. Dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Ölük yoldaşlarım məni evə gətirəcəklər, ana. Elə ki evə çatdım, məni bərk-bərk qucaqla, ana. Bu son görüşünüzdür, ana. Elə bərk qucaqla ki, dadı qalsın. İyimi burnuna çək, ana. Sən şəhid anasısan. Dik dayan. Qəddini əymə. Ataya da salam de. Şəhid salamı de. O məni başa düşər. Qardaşım evlənəndə oğluna mənim adımı qoyarsız, ana. Mənim günəşim söndü, ana. Mənim günəşim söndü. Bir-birinizi qoruyun, ana. Məni bağışla. Mən şəhid oldum, ana. Mən şəhid oldum, ana. Mən şəhid oldum, ana. Mən Mehdinin atasının anasının adından icazə versəydiniz, Gül xanıma təşəkkür eləyərdim. 2 ay bundan öncə Gül xanım lövhəni Mehdiyə öz ürəyindən çıxartdı, gətirdi, hədiyyə verdi. Təşəkkür edirəm xanım, xanımım. Mən kimsən? Borcumuzdur. Çox sağ olun, təşəkkür edirəm. Atası, sizinlə qürur duyuruq, fəxr edirəm. Allah kömür. Yaxşı ki sizlər var. Yaxşı ki belə oğlu böyütmüsünüz. Sizlər sağ olsun. Təşəkkür edirəm gəldiyinizə görə. Sizlər var olun. Sizlər sağ olsun. Sağ gəldiyinizə görə. Şəlalə xanım. Sizinlə fəxr duyuram. Qürur duyuram. Mehdi kim oğul böyütmüsən. Bizim üçün böyütmüsən. Öz üçün yox. Allah bütün Azərbaycan şəhidlərinə rəhmət eləsin. Allah onların valideynlərinə səbir versin. Möhkəm olaq, möhkəm olaq ki, düşmən sevinməsin. Biz şəhid versək də, bu gün yüzlərlə mehdilər, mübarizlər, poladlar, həyyamlar, pərvizlər dünyaya gəlir. Düşmən sevinməsin, bizim millət tükənməyəcək heç vaxt. Gələn qonaqlara təşəkkür edirəm. Hər kəs Mehdini deyib. Mehdini sahib gəlibsə, hər birisinə təşəkkür edirəm. Hər birisinə. Hər birisinə. Məkanı cənnət olsun, ruhu şad olsun. Şəhidlər ölməz, şəhidlər yaşayır. Sizlər var olsun. Bütün şəhid valideynlərinin qarşısında bəşəyirəm. Sağ olun. 30 il başımız aşağı idi, xəcalət çəkirdi. Başımızı ucaldan sizin oğullar oldu. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Gül xanım, yenə də sessonsuz təşəkkürlər edirəm. Çox təşəkkür edirəm xanım. Çox, çox. Var olun, elimizin yiğit qızı, mərd qızı. Böyük zəhmətləri var. Müharibə başlayandan bugünə qədər Gül xanım bir gündə qalmayıb.
anında öbür anını bir anını biz edə bilmərik, eləyə bilmərik. Baş əyirəm anamın atanın qarşısında belə igid qovul Azərbaycana bizlərə canlı yayım gedir, sizə səbirlər deyirlər. Allah bütün şəhid analarına səbir deyirlər. Fəqan oğlum, gəl sən də Mehdinin bulağında əlləri yu. Mehdinin atası, anası Fəqan oğlumu çox istəyir. Fəqan barədə. Fəqan. Fəqan mənim Mehdidən sonra da tanıdığım ikinci oğlumdur. Fəqan mənim oğlumdur. Fəqan mənə deyir ki, ana sənin oğlun tək deyil. Mən Xalidin qardaşıyam, hər zaman arxasındayam. Fəqan mənə hər gün zəng vurur, hər gün bizim əhvalımızı soruşur. Çox sağ olsun, çox var olsun. Hər bir şeydə Fəqan mənə dəstək edir. Allah bol səbir versin bütün şəhid ailələrinə, şəhid analarına. Hər bir kəsə təşəkkür edirəm. Çox sağ olun. Burada Şirvan şəhid analar da iştirak edədi. Acıqalı şəhid anası da iştirak edir. Bizim 93-cü Nayət Həsənov adına başlayım. Nayət Həsənov anası Şəfqə xanım da burada iştirak edədi. Hər birinə öz təşəkkürümü bildirirəm. Çox sağ olun, çox varım. Gəldiyi üçün. Əlbət ki, ehsan süfrəsi hazırlanıb, hamı bir nəfər kimi buyursun həyətimizə. Mehdin və ruhu şad olar. Allah qəbul eləsin, Allah qəbul eləsin. Məkanı cənnət olsun, ruhu şad olsun, könlü xoş olsun. Kimi var ki? Söz demək istəyirsiniz. Fəqan, son sözləri. Deyiləcək çox şey var, çox söz var. Bəzən də yanında bir deyiləcək çox sözləriniz var. Çox söz var. Mən ilk öncə bunu bildirim. Özü hər dəfə təkid edir ki, yox, bildirməyim belə. Elə, yəni, Gülnur bacı şəhid ailələrinə, qazi ailələrinə, qazilərimizə həmişə diqqət mərkəzində saxlayıb. Yəni, mən ondan qürur duyuram buna görə. Elə, onun haqqında nə desəm azdır, vallah. Ona minnətdaram, şəhidlərimiz də bizim baş tacımızdır. Hər biri. Onlar bizim alnımızdakı ləkəni sildilər, sözün əsl mənasında başımızı uca elədilər. Qanları ilə tarix yazdılar. Onların eş, yəni döyüşə gedərkən geriyə dönməyi düşünməmişlər onlar. Ruhları şad olsun. Çox sağ olun. Çox sağ olun. Gülmirə xanımın anası, biz sizin qızınızdan qürur duyuruq. Sizin deyil, bizimdir. Var olun ki, belə qız böyüdmüşsünüz. Təşəkkür edirəm, sağ olun. Canlı yayım gelir, hamıza salam deyirlər. Səbir diləyirlər, sağ olun, var olun.